قل الله أعبد مخلصا له ديني. Aleyküm selam ve rahmetullah ve berekat. Kardeş sual verir ki, kardeş evlenip evlendiği kadın kardeşe şart koyup ki, ben bir şartla razı oluram senle evlenmeye ki üstüme ikinci zövce almayacaksam. Eks halda senden gazı başvurup boşanma talep edeceğim. Şeriyete göre şartla emel edilmelidir. Şeriyete göre şartla emel edilmelidir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, El-Muslimun ala şurutihim. Müslümanlar şartları üzerindedirler. Ve hemçinin bu barədə alimler ihtilaf ediblər. Ki, kadın şart koyarsa ki, benim üzerime evlenmeyesen, bu şart yani əməl olunmalıdır, yoxsa yox. Bu şart doğru şartdır, yoxsa fasit şartdır. Və bəzi alimlər deyirlər ki, doğru şərtdir. Və həmçin Şövkan Rahimullah da bu görüşdədir. Deyirlər ki, qadın bu şərti qoşarsa artıq vacibdir ki, bu şərtə tabi olmaq, bu şərtə əməl etmək. Və deyirlər ki, bu doğru şərtdir. Və həmçinin Həmbəli məzhəbində olan alimlər bu şərti görürlər. Çünki nəyə görə? Çünki ikinci, üçüncü, dördüncü evlənməyi onlar sünnə görmürlər. Ona görə. Yəni ki, hansı ki, Həmbəli məzəhəbində sünnədən görmürlər. Mubah bir şey görürlər. Yəni, belə. Bəziləri. Bəzi Həmbəli məzəhəbində olan alimlər. Amma o ki, qaldı ikinci görüş. İkinci görüş deyir ki, yox. Bu halal olan bir şeydir. Və bu halal olan bir şeyi də bu cür şərt qoymaq fasit bir şərtdir. Nə üçün? Çünki bir az öncə zikr etdiyim hədisin sonunda, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Əl-Muslimun ələ şurutihim, müsəlmanlar şərtləri üzərindədir. Hədisin sonunda Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Mə ləm yuhillu haramən, əv yuharrimu halalən. Nə qədər ki o şərt bir halalı haram etmir və yaxud da ki bir haramı halal etmir, haramı halal etmir. Bu şərt müsəlmanlara vacibdir ki, şərtlərinə tabi olsunlar. Şərtlərinə üzərində dursunlar. Və alimlər deyirlər ki, bu artıq insana halal olan bir şeyi haram etməkdir. Çünki Allah Subhanahu taala şəriətində bunu icazə veribdir. Allah Subhanahu taala şəriətində kişiyə ikinci, üçüncü evlənməyə icazə veribdir. Və qadın, yəni sanki bu şərtlə kişiyə halal olan şeyi haram edir. Və buna görə deyirlər ki, bu şərt fasit bir şərtdir, doğru bir şərt deyil. Hətta şərt qoşulsa belə, kişi evlənsə belə, ona heç bir günah yoxdur. Hətta şərt qoşulsa, kişi evlənsə belə, ona heç bir günah yoxdur. Ona heç bir günah yoxdur. Allah aləm daha səhih olan bu ikinci görüşdür. Etiqad etdiyimiz budur. Daha səhih olan bu ikinci görüşdür. Çünki bunun arxasında həmçinin başqa fəsadlar da var. Şək yoxdur. Qadın qeyrət çəkərək bunu deyir. Qeyrətindən deyir. Və qısqanclıq var. Bunun üçün deyir. Və qadınların ən xeyirlisi olan Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrində belə bu var idi. Qısqanclıq. Amma insan yəni çalışmalıdır ki, nədir? Allahın şəriətinə müxalif söz danışmasın ki, yəni ki, çünki görürsən ki, işin başında ola bilər kişi səndən razı olsun. Amma sonra görürsən ki, hansısa bir səbəbdən buna ehtiyac ola bilər. Buna ehtiyac ola bilər. Allah aləm, yəni bu görüşlərdən daha səhih olandır ki, hətta qadın şərt qoşsa belə bu şərt səhih deyil. Qulillaha a'budu muhlisan lahu dini.